Bölgələrin enerji təminatında buraxılan qüsurlar bu dəfə dövlət başçısının dilindən səslənib. Prezident İlham Əliyevin müşavirədə toxunduğu məsələlərdən biri də məhz region əhalisinin tez-tez enerji kəsintisi ilə üzləşməsi idi. Mövzunu İlkin Kərimov davam etdirir. Prezident İlham Əliyev son müşavirəsində elektroenergetika sahəsində ciddi islahatlar aparılması məsələsinə də toxunub. Bakının elektrik enerjisi ilə təminatından razı qalan dövlət başçısı rayonlarda hələ də problemlərin olmasına diqqət çəkib. Prezident söyləyib ki, bölgələrə səfərləri zamanı ona yerli icra hakimiyyətləri orqanları rəhbərləri müsbət mənzərə təqdim etməyə çalışsalar da əslində enerji təminatı ilə bağlı vəziyyət istənilən səviyyədə deyil. Baxmayaraq ki, ölkədə böyük enerji gücləri nə qədər elektrik stansiyası yaradılıb. Xüsusilə rayonlarda kənd yerlərində bir balaca külək əsən kimi dirəklər yerə düşür, işıqın verilməsi dayandırılır. Buna dözmək olmaz. Dəfələrlə mən məsələ qaldırmışdım, demişdim, göstəriş vermişdim ki, gedin, düzəldin deməli, bu sahəni. İnsanlarla görüşlər əsnasında bölgələrdə onların xahişləri işidirdim, deyirdilər ki, tez-tez işıqlar sönür, tez-tez işıqsız qalır. Düzülməz də Azərbaycan kimi ölkədə belə vəziyyət. Ona görə görəndə ki, indi bu inzibati tədbirlər səmərə vermir, struktur islahatlarına biz keçdik. Azərişıq Prezidentin 10 fevral sərəncamı ilə yaradılıb. Bununla da Azərenerjinin səlahiyyətləri yeni quruma həvalə edilib. Azərenerjinin vaxtında Bakıda eləcə də rayonlarda dəfələrlə enerji böhranı yaranmışdı. Bir neçə il əvvəl Mingəçevirdən gələn və paytaxtı enerji ilə təmin edən xətlərdə açılmaları yəqin çoxları xatırlayır. Qəza nəticəsində paytaxtın böyük bir hissəsi, hətta dövlət qurumları qaranlığa qərq edilmiş, Şimal Dres və Xırdalan, Şirvan, Yaşma elektrik stansiyasında problem yaşanması ilə enerji sistemi iflic olmuşdu. Abşeronda 220 voltluq xətlərdə 3 yerdə qəza, Səngəçaldan Xırdalana gələn xətlərdə də eyni vaxtda problem yaranmışdı. Elə bu ilin əvvəlində güclü qardan sonra bölgələrdə elektrik enerjisində yaranan fasilələr özünü daha qabarıq göstərdi. Yüzlərlə işıq dirəyi açdı, transformatorlar qeyri-işlək hala gəldi. Vəziyyət o yerə çatdı ki, qar əriyi qurtarandan bir neçə həftə sonra da bəzi kəndlər işıqsız idi. Məsələn, Neftçalanın 65%-ində enerji bərpa olunmamışdı. İşıq verə bilmirlər bizə bir həftədir. Biz elə bilsən tundrada yaşayırıq. Heç nədən xəbərimiz yoxdur. Heç televizor görmürük, radio görmürük. Hələ o zaman rayon işıq idarəsinə bildirilmişdi ki, Azərenerji rayona bərpa məqsədi ilə işıq dirəkləri və naqil göndərsə də bu kifayət eləmir. Hər il isə dövlət büdcəsindən Azərenerjiyə milyonlarla manat vəsait ayrılırdı. Bununla belə işığı fasilələrlə saatla alan kəndlər də kifayət qədərdir. Bu mənada işinin ötəsindən gələ bilməyən Azərenerjinin səlahiyyətlərinin Azərişıq ASİC-yə verilməklə qurum qarşısında ağır, çətin vəzifə qoyulub.